Как же спросить о погоде? Вот несколько вариантов. Мы рассмотрим вопросы и ответы к ним. Hava proqnozu nə deyir? Hava proqnozu nə deyir? Bugün hava isti olacaq. Bugün hava isti olacaq. Dünən hava necə idi? Dünən hava necə idi? Gələn həftə yağmurlu olacaq. Gələn həftə yağmurlu olacaq. Bəzi rayonlarda hava buludludur. Bəzi rayonlarda hava buludludur. Axşam havanın temperaturu 8-10 dərəcə olacaq. Axşam havanın temperaturu 8-10 dərəcə olacaq. Sabah qar yağacaq. Sabah qar yağacaq. Bugün hava şaxtalıdır. Bugün hava şaxtalıdır. Bugün rütubət yüksəkdir. Bugün rütubət yüksəkdir. Dağlarda 4 dərəcə şaxta olacaq. Dağlarda 4 dərəcə şaxta olacaq. Bəs sizdə bugün hava necədir? А у вас сегодня какая погода? Здорово! Теперь вы можете свободно говорить о погоде на азербайджанском языке.